Azərbaycan ilk dəfə olaraq bir dövlətlə qarşılıqlı hərbi yardım haqqında sənəd imzaladı. Ümumiyyətlə, Azərbaycanla Türkiyə arasında müxtəlif istiqamətlərdə konstruktiv əməkdaşlığın mövcudluğunu nəzərə alsaq, bu sənəd hər iki ölkə arasındakı əlaqələrin, müttəfiqlik münasibətlərinin yeni mərhələsinin ortada olduğunu göstərmiş olur. Xatırlatmaq istəyirəm ki, müttəfiqlik münasibətləri dövlətlər arasındakı digər münasibətlərdən fərqlənir. Hər şeydən öncə müttəfiqlik münasibətləri quran ölkələr öz üzərlərinə bu və ya digər məsələlərlə bağlı öhdəlik də götürmüş olurlar. Şuşa bəyannaməsinin ən vacib məqamı isə ondan ibarətdir ki, tərəflər həm hərbi sahədə əməkdaşlığın yeni bir mərhələsi ilə bağlı razılığa gəlirlər. Yəni ki, bəyannamədə ifadə olunduğu kimi, üçüncü bir tərəfin Azərbaycana və Türkiyəyə qarşı təhdid yaradacağı təqdirdə dövlət sərhədləri ilə bağlı, milli təhlükəsizlik məsələləri ilə bağlı problemlər yaradacağı təqdirdə qarşılıqlı olaraq bir-birlərinə dəstək göstərəcəklər. Bu zamanda BMT nizamnaməsinin 51-ci maddəsinə də istinad olunur. Belə ki, sənədə əsasən dövlətlər, BMT-yə üzv olan subyektlər fərdi və kollektiv şəkildə öz ərazi bütövlüyünü, sərhədlərini qorumaq hüququna malikdir. Bu baxımdan Türkiyə ilə Azərbaycan arasında imzalanmış yeni sənəd, Şuşa bəyannaməsi, bundan sonrakı dönəmdə həm Azərbaycanın milli təhlükəsizliyinin təmin olması üçün yeni imkanlar açacaq, həm də regional təhlükəsizlik sisteminin yaradılması üçün real imkanlar formalaşdıracaq. Məsələnin ən vacib tərəflərindən biri də ondan ibarətdir ki, ərazilərimizin kiçik bir hissəsində ermənilər yaşamaqda davam edirlər və bir çox hallarda onlarda yenə də separatizm meyilləri müşahidə olmaqdadır. Hesab edirəm ki, Şuşa bəyannaməsi bütün ərazilərimizdə suverenliyimizin təmin olunmasını şərtləndirəcəkdir. Nəzərə almaq lazımdır ki, dövlət sərhədlərimizin etibarlı mühafizəsindən sonra digər məsələlərin effektiv həlli üçün kifayət qədər imkanlarımız yaranmış olacaq. Bu baxımdan vurgulamaq olar ki, Azərbaycanla Türkiyə arasında qarşılıqlı hərbi yardım, müdafiə, hərbi sənayenin inkişafı istiqamətində əməkdaşlığın yeni mərhələsi başlayır. Bu da Azərbaycan ordusunun daha da güclənməsini, müasir tələblərə uyğun qurulmasını təmin edəcək. Beləliklə, bir daha Azərbaycana qarşı ərazi iddialarını müşahidə etməyəcəyik. Bu da bütün dünyaya mesajdır.